Salam olsun bizi izləyən dəyərli izləyicilərimizə. Uğur Travel şirkəti olaraq Kərbəlada, Kərbəla Məşəd zəvvarlarımızla bahəm Əbəlfəz ağanın hərəminə ən yaxın oteldən sizləri salamlayırıq. Və qeyd eləyim ki, dəyərli Kərbəla Məşəd zəvvarlarımız bu səliqəli, təzə, təmirdən çıxmış oteldə istirahət edir və səhər, günorta, axşam yeməklərini burada nuş eləyirlər. Və daha sonra isə hərəkət edirlər İmam Hüseyn əleyhissalamın, Əbəlfəz ağanın ziyarətinə. İstəyirik sizlərə otelimizin halal nemətlərini təqdim edəyək. Və onu qeyd eləyim ki, hər ay bizim Kərbəla Məşəd və Nəcəf Kərbəla ziyarətlərimiz mövcuddur və birbaşa Bakı Bağdad reysi ilə. 2 gün Nəcəf, 3 gün Kərbəla, 2 gün Məşəd, otel, qida daxil. Və həmçinin Nəcəf Kərbəla ziyarətlərimiz də var. Birbaşa Bakı Bağdad, Bağdad Bakı reysi ilə. Nəcəf Kərbəla ziyarətinə gedəndə 2 gün Nəcəfdə qalınır, 4 gün Kərbəlada qalınır. Otel, qida daxil. Allah hər birinizə Uğur Travel şirkətinin xidməti ilə ziyarətlərə getməyi nəsib eləsin.